Ukraynada gedən müharibə təbii ki, dünyada bir çox böhranların yaşanmasına səbəb olan başlıca amillərdən biri oldu və hazırda da müharibənin davam etməsi hələ qarşıdakı günlərdə dünyanın daha çətin sınaqlarla üz-üzə qalmasına gətirib çıxara bilər. Məsələn, biz müharibənin iqtisadi və ərzaq böhranına necə şərait yaratdığını artıq görmüşük. Digər tərəfdən, Avropada enerji problemi, Çin ilə Tayvan arasındakı gərginlik. Suriyada hərbi vəziyyətin yenidən gərginləşməsi, Kosovada müharibə təhlükəsi dünyada gərginlik mərkəzlərinin əhatə dairəsinin günü-gündən genişləndiyinin göstəricisidir. Dünyada güc mərkəzlərinin məhz hərbi segmentin işə salınması ilə yenidən dünyanın bölüşdürülməsi prosesinə start verəcəklərsə, bu qaçılmaz olaraq 3-cü dünya müharibəsini gətirəcək və dünyada koalisiyaların formalaşması, eləcə də qütblərin çoxşaxəli fəaliyyəti bir mənalı olaraq böyük miqyasda itkiləri də özündə ehtiva edən müharibə ilə nəticələnəcək. Burada nüvə riskinin olması eskalasiya ilə bağlı təhdidləri bir qədər də artırmış olur. Bütün bu qlobal gərginliklərin təbii olaraq ölkəmizə də təsirləri var və belə hallar gələcəkdə də mümkündür. Ancaq cərəyan edən hadisələri əvvəlcədən və düzgün təhlil etməklə belə bir şəraitdə təsirləri minimuma endirmək və ya bu təsirlərdən yaymaq mümkündür ki, Azərbaycan bu mənada nümunə göstərilə bilər. Həm siyasi münasibətlər sistemində, həm də iqtisadi əməkdaşlıq sistemində milli maraqlara uyğun, səmərəli fəaliyyət göstərməyi bacarmaq üçün həm də hər tərəfli potensiala malik olmaq lazımdır. Müstəqillik illərimizdə biz bütün istiqamətlərdə böyük potensialımızı formalaşdıra bildik. Həm daxili siyasi müstəvidə, həm xarici siyasət müstəvisində Azərbaycan öz prioritetlərini dəqiqliklə müəyyənləşdirib, o prioritetə uyğun fəaliyyəti həyata keçirməyə bacarmışdır. Bəli, dünyada belə qlobal böhranların hökm sürdüyü, gərginliklərin miqyasının genişləndiyi bir dövrdə Azərbaycanda iqtisadi inkişaf qeydə alınır. Üstəlik, 44 günlük ağır müharibədən və 2 illik karantin rejimindən çıxmış bir ölkədə paralel olaraq, hətta azad etdiyi torpaqlarda ərazisinin 20%-ini də yenidən öz yüzünə qurmağa başlayıb. Ölkəmizin regionda olduğu kimi dünyada da nüfuzu artır. Müharibədən sonra adətən iqtisadi tənəzzül yaşanır. Digər tərəfdən, geniş miqyaslı müharibə milyardlarla vəsait tələb edirdi və bir də təbii ki, bütün proseslərdən də öndə duran bəzi məsələlər var idi. Məsələn, xaricdən gələn çoxsaylı təzyiqlər, Ermənistanın və onun havadarlarının müqaviməti, bütün bu yaşananların fonunda ölkəni bugünkü qədər güclü bir dövlətə çevirmək, dünyada nüfuzunu artırmaq üçün isə görünən odur ki, lider faktoru mühüm rol oynayır. Regiondakı vəziyyət dünyadakı vəziyyətlə sıx bağlıdır. Hesab edirəm ki, post-sovet məkanında dünyadakı vəziyyət regional vəziyyətə ciddi şəkildə təsir edəcək. Rusiya və Ukrayna arasında indi gedən müharibəni nəzərə alsaq, biz müharibənin nə vaxt bitdiyini və post-müharibə vəziyyətinin nədən ibarət olduğunu bilmirik. Lakin Azərbaycana gəldikdə hesab edirəm ki, 10 il müddətində əlbəttə ki, biz qat-qat güclü olacağıq və ümid edirəm ki, o vaxta kimi və bəlkə hətta ondan da əvvəl Ermənistanla olan bütün bu anlaşılmazlıqlar və bu problemlər öz həllini tapacaq. Toğrul Quluzadə, Bağır Kərimov, Vüsal Qaraca, ASTV Xəbər.